Evet, arkadaşlar tamam. Değerli hanımefendiler, değerli konu yöneticileri, izleyicilere yani yerinden koşuyoruz. Beğenin, paylaşın. Memlekette gizli değer bir şey kalmaz. Bugün biz değerli insana gelmiş. Hikayeyi paylaşın. Bu acetin nezara olarak hemen yoldan dair böyle karşınızda gördüğünüz müsaadın da yani şahidin anasıdır. Yakin ki problemleri bu arada bizim alınmak vereceğim ama önce bir sualla müracaat edecek. Ana, bu müsaadenin bizim televizyonda yayınlanmasını itiraz etmiştik. Yok. Neyle bağlı? Hangi problemle bağlı bize müracaat edelim? Birinci gazdan. Aa. Bundan sonra durmasa. Sanal gazdan bir de yoldan. Gazla bağlı ne problemimiz var? Ne gazım yok. Duş yok dayan. Aha. Allah rahmet eylesin. Bütün şehitlere. Benim de o soğukta yatır. İndi de hiç çekmeseniz dolar. Öyle böyle de ben gitmek istiyorum. Allah'ın emanet. Soğukta böyle. Meryem olmuş. Meryem olmuş ve Kuzanfer oğlu. Hansı var? Bunu görgüler aslında. Böyle. Ve sonrasında devlet organlarına gazla bağlı müracaat edilmişsiniz, çekilişle bağlı. Çekilişle yok. Öyle böyle gitmişim. Gazaretine de gitmişim. Orada değil. Bana uzaklaşı 2 gün, 3 gün. 1 hafta. 15 yıl. Öyle ondan sonra gelmediler. Ta gelmediler. Yani size söz verirler ancak gelmediler. He, gelip söz verirler gelmediler. Yok. Başka ne problemleriniz var? Dedim de problemler. Kanazet yerdi. Yollardı. Başka çeşitler. Hiç neyimiz yoktu. Sadı çağırırız, soru çağırırız. Gelen yoktu. Benim aramız yok. Atom yazı değil, ne anı? Meryem o hanesinde nefis kızı. Değerli izleyiciler, müsaade eden bize onu sormak istedik ki ünvan. Çok sersizler olsun ki burada gelibedir. Burada ünlet ve ünvan da yoktur. Ancak öyle göl arası işlete gelir de bura. Evet, evet. İşleme gir. Soru çağıran mı? Taksi çağıran mı? Ama hayır ederim. Siz özünüzü takdim edin. Haydi Meryem baba. İşlem kızı. Aha. Ben de burada yaşıyorum. Bizim de gazımız yoktu. Kanalizasyon istiyoruz. Yol palçık olur. Yolumuzu biraz düzelmeyi istiyoruz ki palçık baktı. Neyse giyinmeyemize gitmeliyiz yolun. Sonra kaydımeyemizi değiştirdik ki biz maşrutlara minebilek. Ona göre çok çetinlikler çekirik. Yeni taleplerimiz budur. Allah kömeğinizde olsun. Ha, birinci gaz. Gaz olmasa çok çetindir. Şimdi gazımız çekilsin. Ondan sonra da istiyoruz ki kanalizasyonumuzla yolumuz düzelsin. Siz de cezalı sokanlardan müracaat edin. Mən eləməmişəm, xalam gedib eləyibdi. Hə, biz də indi gözləyirik ki, yəni buraya gələndə biz də öz tələblərimizi onlarla bərabər yerinə yetirək də. Bu qaz çəkiləndə bir durba gəlməlidir, hamımız ondan istifadə eləməliyik. Ona görə gözləyirik. Ümidimiz var ki, yəni bu çəkiliş bizə çox kömək edəyə bilər. Azər bəy, o mikrofonu... Ama sizi ele yakınlaştın. Ev yok, koy yakınlaştın. Ev yok, yakınlaştın. Tamam, Melikim. Tamam, Melikim. Asker oraya indire Farhad'ım. Siz de bu küçede yaşıyorsunuz. Biz bir konuşuyoruz, bu küçede yaşıyoruz. Neçe illerde, 15 yıldı bir infrastruktur yoktu burada. Demeli, ne gazımız yoktu, ne küçelerde ışığımız yoktu. Yolumuz bezbaht vezetlerdi. Küçenin adı da yoktu. Kanalizasyonumuz yoktu. Biz de kime de müracaat edirik, hiç kimse kömeylemiyor. Hiç kim, vecinele dök. Uşaktı palçıkta gidip gelir. Maşın yok, maşın yok. Neden, ne diyer? Küçen adı da yoktu. Skoru çağırmıştık, ben pensiyoner adamım. 50 indi ben bu hükümete can koymuşam. Yaxşı. Ben skoru çağırım, skoru deyir, git. Siz hanlara bakırsınız. Göygüle bakırsınız. Gidin, biz bakabilmeliyiz. Skoru ağzını körüp çıkıp gidin. Demek ben burada ölmeliyim ki ben sonra gelecek anlardan gelecek kadar tutmayacağım. Öyle şey olur mu? Ve biz ne için burada neçe illerde, 50 ilde hükümete can koymuşuz. Kim ne yeteriz?
Uşaq da böyütmüşük, uşağın əsgəri gedib gəlibdir. Yaxşı, indi prezident seçkiləri olacaqdır bu yaxınlarda. Hamımız gedib səs veririk. Düzdür, qadınam, hörmətli prezidentə və xayiş edin. Rəhmət çəksin, əziyyət çəksin bu. Orada oturan o yuxarıda oturub yiyib, oturublar ya orada peytədən yekəldi fəstəməyə bağıtlayın. Üzr istəyəm ifadə üçün. Doğru, doğru. Oturublar, fikirəsli milləti. Yaxşı, mən bu qazın pulunu bir ayın içində xaçlayıram, sonra da mən bir il o Broadway'ını övürməyim. Nəyə görə xeyr olar? Xeyrdir mi? Nəyə görə? Mənim Azərbaycanımda qaz istəyirsən ola. 5 qəpik verirsən Gürcistana, Gürcistan qəşəcək onu istifadə edib pensionerlərə skitkadır. Repressiya qurbanlarına skitkadır. Dərmana da, qaza da, hər şey limitləri yoxdur. Amma bizə limit qoyubdur. Xeyr ola, bu limiti mən bircə ayda işlədirəm, kasıbdadan pensiyaya baxırım. Nə haymayam ben, nə yeməyəm bilirdi. Dərmanlarım da ürəkdən əməliyyat olmuşam. Mən dərmanlara xaçlayım pensiyamı. Yaş bu hava kimi olacaqdır. Xaiş edirik. Bu infrastrukturun düzəldir. Bu cəmasa bir gün ağlayın. Olmaz axıydə. Bu şəhət anasıdır. Heç olmasa bu küşənin adını sağ qoyun. Nə küşənin adı yox. Mən şəhədin adını versin. Şəhədin adını qoyun bu küşəyə. Olmaz elə. Kanalizasiya yoxdur. Kanalizasiya açıb daşır. Küşəyinlə bir olur. Qaz yoxdur. 15 ildir qaz yoxdur. Çəkmək bilmirək. Hər gün gelir gələcək. Havaq gələcək. Bilmək olur. Turbalar çəkilibdir. İndi turbalar. Ora. Yarımçıq çəkilir. Saydın sənəmə, ana turbaya adam yoxdur, gəlməyəcək. Küçələrdə işığımız yanmır. İstər buralardan bir olur, zaması gəlir qapır. Adam çağırır, gəlir, aparır, gənə dolusur. Olmaz ya, xay qadım. Bizə də bir gün ağlayan lazımdır, yoxsa yox. Hava hüküm belə olacaqlar. Palçığın niyə içindən gəzə bilmirik? Biz gördüm, hər şey sizin öz vəsaitiniz. Valla, hər şey bizim hesabımızda olur. Dövlət tarafında qayğı yox. Dövlət baxmır bizə. Elə şey olarmı? Gəlsin biz, içməli suyumuzu kəlsin, kanalizasiyamızı kəlsin, yolumuzu kəlsin, işıqlar vursunlar, çobalara vursunlar. Qaz çox çıxını gəlin mənə məcbur dəyişikdir. Niyə? Xeyr olar. Qaz mənə nə qədər lazım, mən vururdum da. İndi gətirib o çöçkü qoyubdur, çöçkü dəli kimi yazır. Mən çatdıramıram, qardaş çatdıramıram. Elə şey olarmı? Havar ki, belə olacaqlar. Xaiş edirik. Bax, orada oturan deputatlar da, prezidentimiz də, Mehriban xanım, baxın, əndən bir çəkin də buna. Bir millətinizə gün ağlayın. Elə olmaz axı. Biz havar kimi çağıracaq ki, gəl, sən Allah gəl, 500 manat ekonomi edin. Verim ki, düzəltsinlər. Onu düzəltsin, bunu düzəltsin. Olmaz axı elə. Valla çox əziyyət çəkirik. Uşaq da əziyyət çəkir. Xəstə də əziyyət çəkir. Yaşlı da əziyyət çəkir. Hamımız əziyyət çəkirik. Valla, öz vəsaitimizdən eləyəmək. Hər şey eləyəmək. Amma bunu elə bilmirik ki. Yox, çəkmirik. Şəhid anasıdır da, gedib gəlməkdən yorulur ki, bir iri ana durbası kimi bir durba gətirələr, kimə də lazımdır, nə tələbatı xarcı var, o pulunu biz ödəyək, qazını çəkdirək də. Mümkün deyil, hələ bir iş görən yoxdur. Ona görə yox, heç kimə gəlmir, nələmiyə baxmır. Yəni, müraciət edirsiniz? Bəli, bəli, yazmışıq, ərzə yazmışıq. Bütün hamı qoldu. O çəkmişdi, ərzə yazıb vermişdi ki, bu işləri görsünlər, ələ gələn olmuşdur. Gəlmişə xeyri yoxdur. Xeyri yoxdur. Baxan bir sözlə, hökumətə qulluq edən yoxdur, baxan yoxdur. Dəyərli vətənlər, əziz izləyicilərimiz, artıq problemlə tanış olduğunuz yəqin ki, bütün vətəndaşların problemlərini özləri səsləndirdilər, ancaq mənim də bayaq gözlərim doldu. Şəhid ailəsinin vəziyyəti ilə bağlı, baxın, bir şəhid anası övladının məzarda yatdığına səs gətirərək deyir, mənə qaz da lazım deyir. Nə bilim valla, deyir, o bir məsəl var, deyir, pensiyara verib yaşamağa nə var ki?
Bəs deyirdi şəhidlər bizim baş tacımızdır. Bəs deyirdiniz biz şəhidlər bizim nə bilim ən yüksək, ən uca məqamımızdır. Budur sizin şəhid ailəsinə olan münasibətiniz. Budur bir dövlət olaraq. Dövlət nə etsin? Bir hakimiyyət olaraq, hakimiyyəti zəbt etmiş bir zümrə olaraq bayaq anamız elə yaxşı dedi. Peysərə verib, peysər yoğunlatmağa nə var ki? Harada biraz bu millətin vəkilləri, millətin vəkilləri, millət vəkilləri təhsil olsun ki, yoxdur. Amma siz şu gələndə gəlib qapı-qapı sürünüb vətəndaşlardan səs çıxırlar. Əfsuslar olsun ki, bugün məmləkətin görünən üzü budur, əzizən vətənlər. Susmayın. Vallahi susmayın, susduqca bu hakimiyyət sizin üzərinizə gəlib sizi ayaqları altına atacaq. Susmayın. Yenə deyirəm, şəhid ailəsinə göstərilən münasibət budursa, görün onda o əlavə digər vətəndaşlara olan münasibət nədən ibarətdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah bütün şəhidlərimizi... Limitləri xayət edir, ləğv elətdirlər. Limit ləğv olsun. Hamı onu tələb edir, amma heç bir səs çıxmır. Ona görə ki, tərk edirik, ona görə ki, sizin seçdiyiniz milli ətin vəkilləri də əslində təyinatdır, o da seçki yoxdur. Ona görə də o da yuxarıdan hansı barmağı göstərirlərsə, bəli, bəli. Bax, belə dəyərli vətənlər, bir şəhid anasına qaz verə bilməyən bir dövlət çox qəribədir. 15 ildir bu vətəndaşlar qazsız qalıb şəhid anası da onun içərisində. Sizdən pul tələb olunur. Dünyanı, o qazı qoşmaq üçün. Dünyanı qazla təmin etmək istəyir. Yox, tələb olunur mu pul ki da, sən mənə 600 manat verdin mi? Qonşu, qonşu da ki, mən sənə qaz verərəm. Sən mənə 600 manat ver, mən sənə qaz verim. İzazə verir. Niyə qaz qonşudan almalıdır ki? Bu işləsin. Dəyərləm vətən, gördünüz də. Bir dənə qaz dərəsi niyə vətəndaşdan götürməlidir qazı? Ana turbaya çəksinlər, ana turbadan. Ana turbadan götürəndən sonra həbsizə zeybinin qabdını çəkib çəkilədilər. Gördünüz də dəyərləm vətənlər, burada vətəndaşları bir-birindən üz-üzə qoyan bu hakim niyyət, niyyətlərinə onsuz da çoxdan sahib olublar. Yəni, vətəndaşları bir-birinin üzərinə qoyub, özləri kənarda durub pul qazanmaqla məşğuldurlar. Nədən bunlar dövlət özü bu vəsaitlərə ayırıb, bu vətəndaşları bu problemdən həll etdir? Hansı ki, bu problemin həlli bir göz qırpımında, yəni bir o iri bir, buynuzlu bir məmurun bircə barmaq işarəsi ilə düzələ biləcək bir o problemdir. Heç buna problem də demək olmaz. Necə olur, dünyanı qazdan təmin edən bir dövlət öz vətəndaşına qaz verə bilmir. Bəs bunlar deyirlər ki, biz qaz vurub qazanda oldururuq, bizim vətəndaşlar məmundur, biz vətəndaş dövlətin və dövlətin siyasətinə aparan siyasi rəhbərlərin arxasındadır. Budurmu sizin arxa çevirdiyiniz şəhid ailələrinə münasibətiniz, vətəndaşlara münasibətiniz? Nə deyim valla, Allah bunların insafını kəssin, bu millətin də səbrini kəssin. Heç olmasa, haqları uğrunda mübarizəni davam etdirsinlər. Sonra Turan ELTV üçün Mətləb Həsənli. Sosialdan deyin, nə gəliblər? Sosialdan adamlar.